fahişe, satqınlıq və xəyanət neyinsə müqabilində olur. Və o kəs ki, boynunda haqqı var, ehtiramın var, haqqı var sənin boynunda. O adama xəyanət eləyəndə o adam sənə bir söz deyir ki, nə ucuz satdın məni, nəyə olursa olsun, nəyə satırsansa sat, onu o adam sənə müraciət edir ki, niyə məni bu qiymətə, satırsan heç olmasa bir bahalı şeyə satıydın məni, niyə bu ucuz qiymətə satdın məni. Allah mütəal deyir ki, bu mənim ayələrim sizi xoşbəxtliyə doğru aparan bir vasitədir. Və bu sizin özünüz üçündür, siz onu dünya malına satırsınızsa, bütün dünyanın özü səmənən qalilandır. Ona görə bunları heç nəyə satmaq olmaz. Bir məsələ var ki, bu tək oyun dediyimiz kimi, tək bu Bəni İsrailə aiddir, bunu bizim özümüzə aiddir. Ki bizim o təşbih ki getirir Allah ki, mənim nazil etdiyim sənin əlində olan təsdiq eləyir, bizdə də var bu xüsusiyyət. Bir dəstə insanlar deyir ki, mənə ancaq Qurandan danış, mənə hədistən danışma, mənə şəriətdən danışmayın. Bunlar bir-birini təsdiq edən şeylərdir. Allah da Allah demir, Quran deyir, nazil etdiyim, məyər şəriət Allah nazil eləməyib, məyər hədis Peyğəmbərin sözüsə, Peyğəmbər özündən söz deyib. Bu təəssüb ki var, bu inadkarlıq ki var, fərqi yoxdur. Xristiyanda olsun, yahudidə olsun və yaxud müsəlmanda olsun. Müraciət ki, burada əhli kitabı olunub, amma görürsən ki, onlarda olan o mənfi xüsusiyyət bəzi müsəlmanlarda olur. Və o müraciət həmsinin müsəlmanlara aiddir ki,